Belarus Şərq tərəfdaşlığı qətnaməsində Minskinə əleyhinə səs vermədiyi üçün Azərbaycana təşəkkür edib. Xarici işlər naziri Ceyhun Bayramov və Belarusun xarici işlər naziri Vyadimir Makey telefon danışığında iki tərəfli əməkdaşlığın inkişaf perspektivləri də müzakirə olunub. Nazir Vyadimir Makey Şərq tərəfdaşlığının 6-cı zirvə görüşü nəticəsində qəbul olunan birgə bəyanamədə Belarusla bağlı bəndə dair Azərbaycanın nümayiş etdirdiyi beynəxalq hüquqa əsaslanan konstruktiv yanaşmaya görə təşəkkürünü ifadə edib. Nazirlər həmçinin regional vəziyyət və qarşılıqlı maraq doğuran digər məsələlər üzrə fikir mübadiləsi aparıblar.